Təslim Maqomayev. Bu ad hər bir azərbaycanlının ürəyini fəxarət hissi ilə doldurur. Ötən əsrin 60-cı illərindən başlayaraq ta 90-lara qədər onun şöhrəti dünyaya sığmırdı. Onun konsertini dinləmək üçün insanlar ayaq üstə dayanırdılar. Nəinki konsert salonlarında, hətta minlərlə insanın olduğu stadionlarda da konsert verirdi. Müslüm Maqomayev dünya səhnələrini fəth eləyirdi və həmin ölkələrdə onu bircə dəfə yaxından görə bilmək üçün böyük bir pərəstişkar ordusu onun qaldığı otelin qarşısında səhərə qədər gözləyirdi. Bu dəqiq faktdır. Yeri gəlmişkən, xarici ölkələrin klassik musiqilərini, ariyaları Sovet İttifaqında estrada səhnəsinə gətirən ilk dəfə məhz Müslüm Maqomayev olub. Elə bugün sizə təqdim eləyəcəyimiz film konsertdə də bu klassik musiqi nümunələrini Müslüm Maqomayevin ifasında dinləyəcəksiniz və yeri gəlmişkən heç vaxt görmədiyiniz kadrları eksklüziv olaraq görəcəksiniz.
Signore pietà.
Şöhrəti dünyalara sığmasa da, Müslüm Maqamayev çox sadə bir insan idi. Hətta konsertlər zamanı aparıcılara yaxınlaşıb, fəxri adlarımı sadalamayın, məni sadəcə təqdim edin, oxuyur Müslüm Maqamayev. Və həmişə zirvələrdə olan bu sənətkar elə bu xüsusiyyəti ilə sadə, təvazökar Müslüm Maqamayev kimi milyonların yaddaşında yaşayır.